Saatlı rayonunda Kənd Təsərrüfatı naziri İnam Kərimovun sədirliyi ilə pambıqçılıq 2020 qarşıda duran vəzifələr mövzusunda Respublika müşavirəsi keçirilib. Toplantı zamanı ötən il yerinə yetirilən işlər və qarşıda duran vəzifələr müzakirə olunub. Saatlı Mədəniyyət Mərkəzində keçirilən müşavirədə Kənd Təsərrüfatı Nazirliyi aparatının nümayəndələri, Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin rəhbər heyəti, rayon icra hakimiyyəti strukturunun məsul şəxsləri, Dövlət Aqrar İnkişaf Mərkəzlərinin rəhbərləri, Azərbaycan Pambıq İstehsalatçıları Assosiasiyasının üzvləri, pambıqçılıqla məşğul olan 250-dən çox fermer, eləcə də pambıq emalı müəssisələrinin nümayəndələri iştirak ediblər. Həyata keçirilmişdir. Kənd Təsərrüfatı Naziri Cənab İnam Kərimov tərəfindən Bakı şəhərində və rayonlarda müşavirə və görüşlərin keçirilməsi.